Salam olsun Azeri milletinə, salam olsun Türk xalqına. Biz hal-hazırda Cəmrayıldayıq, bu mübarizlər də hamısı burada. Füzulinin işğalından azad olunmasında, Şuşanın işğalından azad olunmasında iştirak edən qardaşlarımızdır. Hal-hazırda biz bu mübarizlərin bir mübariz xahişi var ki, bizim bir qardaşımız var, Mübariz Məsulov. Hal-hazırda həbsdədir. Biz ölkə başçısına İlham Əliyevlə, Türkiyənin ölkə başçısından Erdoğan'dan xahiş edir ki, qardaşımızı tezliklə azadlığa buraxsınlar. O qardaşımız bu yerləri, bu Qarabağ torpaqlarını gəlib gəzməyə layiq bir qardaşdır. Tezliklə onun azadlığı təşkil etsinlər. Biz xahiş edirik əskərlər adından, mübarizlər adından, bu yiğitlər adından xahişimiz inşallah ki bir yerə qədər çatar. Öpürük hamınızı. Öpürük, var olun. Mübarizə azadlığı.